Ötən il ağır yol qəzası keçirən müğənni baba Dərəliyəzlinin səhhətində xəbər var. MTV xəbər komandası sənətçinin evində qonaq olub. Baba Dərəliyəzli vəziyyətinin günbəgün daha da yaxşılaşdığını, artıq əməliyyatlara ehtiyac olmadığını deyib. Bugünə qədər ayaqlarından 5 dəfə əməliyyat keçirən ifaçı qəzanın onda ağır travma yaratdığını da bildirib. Xatırladaq ki, baba Dərəliyəzli ötən il ağır avtoqəza keçirib. Ev şənliklərindən birindən qayıdarkən Bakı-Şamaxı yolunda baş verən hadisə zamanı baba yatıbmış. Avtomobili isə onun dayısı olan sürücüsü idarə edirmiş. Qəzadan sonra xəstəxanaya yerləşdirilən müğənninin daxili orqanlarında fəsadlar yaranıb. Onun dalağını çıxarıblar, qaraciyərini isə bir hissəsini kəsiblər.